Herkese salam. Cəmi 5 dəqiqənin içərisində sizlərə toyuq kebabı hazırlayırıq. Qeyd edeyim ki, toyuğun hər bir hissəsindən bu kebabı hazırlamaq mümkündür. Üzərinə duz, istiyot və sarı kök zövqə görə əlavə edirik. Bir ədəd soğanın suyunu təkcə əlavə edirik. Toyuğa həm dad, həm də gözəl yumuşaqlıq verir. Və əlimizlə yaxşı-yaxşı qarışdırırıq. Bir yemək qaşığı qatıq, bir çay qaşığı isə zoğal turşusu əlavə edirəm. Qatıq onun üçündür ki, toyuğumuz həm yumuşaq, həm sulu qalır. Və bir saat belə kənarda gözlətdikdən sonra çöplərə düzürük. Onu qeyd edeyim ki, çöpə düzmədən də kebab formasında bişirə bilərsiniz. Amma belə daha gözəl və dadlı olur. Və hər birinə, hər bir çöpə 3 ədəd toyuq keçirdim. Mən demək olar ki, ancaq filedən istifadə eləmişəm və yağsız tavada hər iki üzünü qızardırıq. Artıq görürsünüz necə qızarıblar və artıq qaba qoyub servis edirik. Çox dadlı, yumuşaq alındı. Üzərinə isə gözəl kebab sosumuzdan əlavə edirik ki, daha çox dadlı olsun. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Mütləq bu reseplə toyuq kebabı hazırlayın. İnanın ki, çox xoşunuza gələcək. Yumuşaqlığı, dadı, gözəliyi hər birinizi valeh edəcək. Çox asan, amma çox gözəl alındı. Hər kəsə niş olsun.